22. əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük. Vətən müharibəsi döyüş meydanında bitsə də, danışıqlar masasında davam edir. Artıq prosesin içində Rusiya ilə yanaşı Türkiyədə var. Lakin Ermənistanda bəyanatın icrasına mane olmaq istəyən qüvvələr var. Ermənilər qərbin təzyiqi ilə razılaşmanı pozmaq istəyirlər. Bu məsələdə Fransa xüsusi fəallıq göstərir. Lakin Türkiyə və Rusiyanın mövqeyi qətidir. Bəyanatı dəyişmək olmaz. Bunu Rusiya lideri Vladimir Putin də bir növ dünyaya xatırlatdı və müharibənin başlayacağı mesajını verdi. Stat. Qarabağla bağlı üç tərəfli bəyanatın icrasını əngəlləməyə çalışan şəxslər başa düşməlidirlər ki, bunun alternativi müharibədir. 10 noyabr tarixində imzalanmış üç tərəfli bəyanat pozularsa, müharibədə ölənlərin qanı həmin şəxslərin əlində qalacaq. Hər kəs bunu dərk etməli və öz-özünə bununla bağlı hesabat verməlidir deyə Rusiya lideri qeyd edib. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov da buna bənzər mesaj verib. Qarabağda sülh məramlı əməliyyatın mahiyyətinin dəyişdirilməsinə dair cəhdlər müşahidə olunur. Mən onlarla görüşdüm. Həmkarlarımız da onlarla görüşdü. Tam məlumat verildi. Bu məlumat bir daha təsdiqlədi ki, 9 noyabrda imzalanmış saziş tamamilə ATT Minsk qrupu həmsədrləri tərəfindən təsdiqlənmiş və dünyada geniş dəstək almış prinsiplərə uyğundur deyə Lavrov deyib. O qeyd edib ki, 9 noyabrda Rusiya, Azərbaycan və Ermənistan liderləri arasında imzalanan müqavilənin icrasını ləngitməyə çalışmaq, bu müqavilənin tam həyata keçirilməsinə imkan verməmək meyli var. Bunu hiss edirik. Ancaq hər kəs razılaşmanın uğurla həyata keçirildiyini qəbul etməlidir. Rusiya sülh məramlı əməliyyatının mahiyyətini dəyişdirmək səylərini müşahidə edir. Gizli olsa da bu cür səylər var. Statın sonu. Artıq Türk ordusu da Azərbaycana gəlməyə hazırdır. Türkiyənin müdafiə naziri Hulusi Akar bu haqda şad xəbər paylaşıb. O deyib, ən qısa vaxtda Türkiyə hərbiçiləri Azərbaycandakı vəzifələrini yerinə yetirəcək. Quru qoşunlarımız işlərini tamamlayıb. Bu arada Rusiyalı hərbi ekspert Igor Karoçenko müharibənin davam etdirilməsi haqda maraqlı fikirlər söylüyüb. Stat. Nikol Paşinyan keçmiş müdafiə naziri David Tanoyanı Ermənistanın məğlubiyyətinin əsas səbəbkarı kimi təqdim etməyə çalışır. Ermənistanın baş nazirinə müxalifət partiyaları tərəfindən tənqidlər gücləndi. Buna görə də Paşinyan özü üçün məğlubiyyət səbəbkarını tapdı. Halbuki hazırda Ermənistanın müdafiə nazirindən heç nə asılı deyil. Ermənistan müharibəni uduzdu, faktiki kapitulyasiya aktı imzaladı. Nikol Paşinyanın əvəzində başqası olsa belə, bu Azərbaycanın hərbi qələbəsini ləğv etməyəcək. Ermənistanın müharibəni davam etdirmək üçün nə resursu var, nə də ki imkanı. Bilirik ki, müharibənin hələ ilk günlərində Ermənistan ordusunda çoxsaylı fərari var idi. Bu, Ermənistan cəmiyyətinin müharibəni aparmaq istəmədiyinin və apara bilmədiyinin parlaq nümunəsidir deyə Karoçenko bildirib. Lakin buna rəğmən Ermənistanın yenidən savaşa başlamaq cəhdləri haqda düşünənlər də az deyil. Prezident İlham Əliyevin aşağıdakı fikirləri də bunu təsdiq edir. Stat. Biz bölgəni erməni faşizmindən xilas etdik. Dünyanı erməni faşizmindən xilas etdik. Amma baş qaldıra bilər. Ancaq biz imkan verməyəcəyik. Hər kəs bunu bilsin. Özümüzü müdafiə etmək üçün istənilən addımı atacağıq. Öz vətəndaşlarımızı müdafiə etmək üçün istənilən addımı atacağıq və heç kim bizi saxlaya bilməz. Bu 44 gün ərzində bütün dünya gördü. Heç kim bizim qabağımızda dura bilməz, bizə şərt qoya bilməz. Bizə müharibənin ilk günlərində şərt qoymaq istəyən, hədələmək istəyən, şərləmək istəyən ölkələrin bəzi qərb ölkələrinin nümayəndələri sərt cavabınızı aldılar. Gördülər ki, biz o ölkələrdən deyilik ki, kiminsə qabağında baş əyək və mən də o liderlərdən deyiləm ki, kimdənsə nə isə qəbul edim, hansısa sözü. Artıqlamasıyla cavab vermişəm və verəcəyəm lazım gəldikdə. Ona görə, əgər erməni faşizmi bir də baş qaldırsa, əgər bizə qarşı hər hansı bir təxribat törədilərsə, 10 qatını alacaqlar, 10 qatını və heç kim bizi durdura bilməz. Statın sonu. Prezidentin bu sözləri göstərir ki, Ermənistan ordusu yenidən hərəkətə keçə bilər. Amma ordumuz bu dəfə daha sarsıdıcı zərbələr endirəcək. Bütün bunların fonunda İsrailin tanınmış politologu, beynəlxalq münasibətlər üzrə ekspert Mikhail Finkel publika azad müsahibəsində çox maraqlı fikirlər səsləndirib. Finkel deyib, Azərbaycan 90-cı illərin əvvəllərində döyüşü uduzdu. Lakin bu, müharibə məğlubiyyəti deyildi.
Vəziyyətin çətinliyini dərk edən Azərbaycan xalqı dizini yerdən qaldırdı və 21-ci əsrin ordusunu qurdu. Ən son hərbi texnika, müasir ordu quruculuğunu nəinki İsrailin, NATO-nun da generalları təqdir etdilər. Bu, yüksək texnologiyalar və peşəkarlıq əsasında gerçəkləşən 21-ci əsrin müharibəsidir. Qarşı tərəfdə isə keçmiş işğallarına arxalanıb ordusunu, hərbi qüvvəsini gücləndirməkdən vaz keçən Ermənistan vardı. Mən düşünürəm ki, yaxın dövr ərzində ermənilərlə sülh şəraitində yaşamaq mümkün olmayacaq. Mətbuatdan da şahid oluruq ki, erməni xalqı ölkə rəhbərliyinin imzaladığı kapitulyasiya sənədi ilə razılaşmır. Düşünürəm ki, Ermənistan önümüzdəki illər ərzində maliyyə toplayıb ordusunu gücləndirmək istəyəcək ki, yenidən torpaqlarınızda müharibəyə başlasın. Bu halda tam hazırlıqlı olmalısınız. Regionun stabilləşməsi üçün Ermənistanda elə bir hakimiyyət qurulmalıdır ki, daşnaqların ideologiyasının üstündən xətt çəkib qonşuları ilə sülhə nail olsun. Təəssüf ki, buna inanmıram. İstənilən halda xeyrə inanıb şərlə müharibəyə hazır olun. Xalqınızı isə ata-baba yurduna qayıtmağı üçün təbrik edirəm. Qələbənizə inanıram. Müdrik rəhbərinizin siyasətindən əminəm. İnanıram ki, bir neçə il ərzində Qarabağı yamyaşıl cənnətə çevirəcəksiniz. Kənd təsərrüfatı inkişaf edəcək. Yollar, küçələr, evlər ən gözəl şəkildə bərpa olunacaq. Tanrının bərəkəti daim üstünüzdə olacaq. Çünki qonaqpərvər, multikultural xalqsınız. Sitatın sonu. Bu arada Ermənistanın Kəlbəcəri təhvil verməsinə cəmi 4 gün qalıb. Ordumuz Kəlbəcərə girmək üçün hazır vəziyyətdə gözləyir. Bildirilir ki, ermənilər Ağdamda olduğu kimi bu dəfə Kəlbəcəri təhvil verəcəklər və vaxtı uzatmağa çalışmayacaqlar. Tezliklə üç rəngli bayrağımız Kəlbəcərdə dalğalanacaq. Əziz dostlar, sizə Qarabağla bağlı ən maraqlı və ən son məlumatları təqdim edəcəyik. Videolarımızdan xəbərdar olmaq üçün kanalımıza abunə ola bilərsiniz. Qarabağda görüşənə dək, sağlıqla qalın.